İmam sənə görə dinin yorulmasa, payını imam sənindən alacaqsın. İmam sənindən xatilə sinələr olmasan, payını imam sənindən alacaqsın. Bağlarımız budur, hamımızın inandığımız budur. Bura gəlmək hesab kitabınadır, dünən dedim, səni Zeynəb gətirir, gəlməmişsən öz başına. Hər kəs gəlir bu məclisə, onu xanım Zeynəb dəvət edir bu məclisə. Sən hər yanda dayanmışsan.